Müsavat Gənclər Təşkilatının sədri Elman Quliyev azadlığa buraxılıb. Qeyd edək ki, Elman Quliyev iyulun 29-da Nəsimi rayon məhkəməsinin qərarı ilə 30 sutka inzibati qaydada həbs olunmuşdu. Müsavat Partiyasının fəalı həmin günlərdə həbsdə azadlıq aksiyası keçirən Azad Həsənova azadlıq tələbi ilə etiraz aksiyasına iştiraka görə inzibati xətalar məcəlləsinin 535.1 maddəsi ilə ittiham edilmişdi. Olmayanlar üçün olsun, olmayanlar üçün olsun. Sağ olun. Gəl, gəl. Çıxmazdı.